Bu videoda menfi ədədlər haqqında, həmçinin onların toplanması və çıxılması haqqında danışacağıq. İlk baxışda menfi ədədlər bir qədər çətin və qarışıq görünür. Saymağa başlayarkən əvvəlcə müsbət ədədləri sayırıq. Menfi ədəd nə deməkdir? Bəlkə də gündəlik həyatınızda menfi ədədlərlə qarşılaşmışsınız. Bir neçə nümunə verəcəm, lakin nümunədən əvvəl qeyd edim ki, menfi ədədlər sıfırdan kiçik ədədlərdir. Bu sizə bir qədər qarışıq gələ bilər. Ona görə də gəlin mənfi ədədlər haqqında düşünək. Məsələn, temperatur Celsius və ya Fahrenheit şkalası ilə ölçülür. Fərz edək ki, temperaturu Celsius şkalası ilə ölçürük. Burada şkalanı çəkim ki, temperaturu ölçə bilək. Bu 0 dərəcə Celsiusdir. Bu 1 dərəcə Celsius, bu 2 dərəcə Celsius. Bu isə 3 dərəcə Celsiusdir. Fərz edək ki, hava olduqca soyuqdur. Məsələn, hazırda temperatur 3 dərəcə Celsiusdir. Kimsə sizə deyir ki, növbəti gün havanın temperaturu 4 dərəcə daha da soyuyacaq. Onda temperatur nə qədər olacaq? Havanın temperaturu nəyə bərabər olacaq? Əgər 1 dərəcə soyusa, onda temperatur 2 dərəcə olardı. Lakin temperatur 4 dərəcə soyuyur. 2 dərəcə soyusa, temperatur 1 dərəcə olardı. 3 dərəcə soyusa, temperatur 0 dərəcə olardı. Lakin temperatur 3 yox, 4 dərəcə soyuyur. Deməli, 0-dan 1 vahiddə aşağı düşməliyik. Deməli, 0-dan 1 vahiddə aşağı düşməliyik. 0-dan 1 vahid aşağıda isə mənfi 1 var. Bunu ədəd oxuna baxaraq da görə bilərsiniz ki, ədəd oxunda 0-dan sağa irəlilədikdə müsbət ədədlər artır. Ədəd oxunda 0-dan sola doğru irəlilədikdə isə mənfi 1, mənfi 2, mənfi 3 alırıq və bu şəkildə getdikcə daha da mənfi ədədlər alırıq. Lakin qeyd edim ki, mənfi 3 mənfi 1-dən kiçikdir. Mənfi 3 dərəcə temperatur mənfi 1 dərəcə temperaturdan daha soyuqdur. Burada temperatur daha aşağıdır. Aydın şəkildə yazaq. Mənfi 100, mənfi 1-dən kiçikdir. 100 və 1 ədədlərinə baxdıqda düşünə bilərsiniz ki, 100 1-dən çox böyükdür. Lakin mənfi olduqda işlər bir qədər dəyişir. Mənfi 100 dərəcə temperatur mənfi 1 dərəcə temperaturdan daha soyuqdur. Başqa nümunəyə baxaq. Fərz edək ki, bank hesabımda bugün 10 AZN var. Yeni rənglə yazaq. Hesabımda 10 AZN var. Məsələn, mən bugün çölə çıxdım və 30 AZN xərclədim. Aydın olsun deyə qeyd edim ki, kartımda kifayət qədər məbləğ olmasa da yenə də xərcləyə bilirəm. Beləliklə, 30 AZN xərclədim. Bu halda bank hesabımda nə qədər pul olacaq? Burada ədəd oxu, çəkək, bəlkə də artıq cavabı tapdınız. Belə ki, banka borcumuz olacaq. Gəlin, burada qeyd edək. Sabah bank hesabımda nə qədər pul olacaq? Bank hesabımda 10 AZN var idi. Deməli, 30 AZN xərcləmək üçün bizim daha bir 20 AZN-ə ehtiyacımız var. Belə ki, banka 20 AZN borcumuz olacaq. Bu halda bank hesabımda 10 AZN çıx, 30 AZN, yəni mənfi 20 AZN olacaq. Burada qeyd edək. Mənfi 20 AZN. Hesabımızda mənfi 20 AZN varsa, bu banka borcumuz var deməkdir. Çünki kartda kifayət qədər məbləğ yoxdur, hesabda nəinki pul yoxdur, hətta banka borclu qaldım. Burada xərcləmək üçün məbləğ var, hesabımda 10 AZN varsa, deməli bank mənə 10 AZN borcludur. Yəni xərcləyə biləcəyim 10 AZN var, indi isə mən banka borclu qaldım. Vəziyyət tamamilə dəyişdi. Gəlin bunu burada ədəd oxunda əks etdirək. Bu sıfırdır, 10 AZN ilə başlayırıq. 30 AZN xərcləmək isə 30 vahid sola getmək deməkdir. Əgər biz 10 AZN xərcləmiş olsaq, onda 10 vahid sola, yəni 0-a qaydarıq. Yenə 10 AZN xərcləsək, mənfi 10 AZN alırıq. Yenə 10 AZN xərcləsək, bu dəfə mənfi 20 AZN alırıq. Məsafələrə bir də baxaq. 10 AZN xərclədik, 0 aldıq. Daha bir 10 AZN xərclədik, mənfi 10 AZN aldıq. Yəni 10 AZN xərclədik və mənfi 20 AZN aldıq. Bu bütün məsafə neçə AZN xərclədiyimizi əks etdirir. 30 AZN xərclədik beləliklə. Pul xərclədikdə ədədi çıxdıqda və ya temperatur düşdükdə ədəd oxunda sol tərəfə doğru irəliləyirik. Ədədlər getdikcə daha da kiçik olur, hətta 0-dan kiçik olur. Mənfi 1, mənfi 2, mənfi 1,5, mənfi 1,6 və s. Bu şəkildə davam edir. Lakin topladıqda isə ədəd oxunda sağa doğru irəliləyirik. İndi isə gəlin bir neçə misala baxaq. Gəlin görək.
3 yıl 4 ne demekti? Bu buradaki temperatür nümunesiyle eynidir. 3'dan başlayırıq ve 4 çıxırıq. Deməli 4 vahid sola irəliyirik. 1, 2, 3, 4 ve mənfi 1 alırıq. Bu halda siz artık mənfi ədədin nə olduğunu başa düşməyə başlayırsınız. Məsləhət görərdim ki, ədədləri ədəd oxu boyunca toplaya və ya çıxasınız. Gəlin, devam edək. 2 çıx 8-ə baxaq. Növbəti videolarda bunu həll etməyin müxtəlif üsullarına baxacağıq. İndi isə gəlin, ədəd oxu ilə həll edək. Bura 0-dır. Biraz məsafə qoyum. Bura 0-dır. 1, 2... 8 çıxırıqsa, deməli 2-dən 8 vahid sola doğru irəliyirik. 1 vahid, 2 vahid sola doğru getdikdə 0 alırıq. Daha nə qədər sola doğru irəliləməliyik? Artıq 2 vahid sola doğru irəliləmişik. 8-i getmək üçün 6 vahid də sola doğru irəliləməliyik. 1, 2, 3, 4, 5, 6 vahid. Bu halda nə alırıq? 0-da idik. Mənfi 1, mənfi 2, mənfi 3, mənfi 4, mənfi 5, mənfi 6. Deməli, 2 çıx 8, mənfi 6-ya bərabərdir. 2 çıx 2, 0-a bərabər olardı. 8 çıxdıqda isə 6 vahid çıxmış oluruq və mənfi 6 alırıq. 0-dan 6 vahid aşağıda alırıq. Gəlin, başqa nümunəyə baxaq. Ola bilsin ki, bu misal sizin üçün bir qədər yeni olsun. Fərqli rənglə davam edək. Mənfi 4 çıx 2-ni həll edək. Beləliklə, mənfi ədəddən mənfi ədəd çıxırıq. Gəlin, ədəd oxundan istifadə edək. Bura 0-dır. Mənfi 1, mənfi 2, mənfi 3, mənfi 4. Beləliklə, buradan başlayırıq və mənfi 4-dən 2 çıxırıq. Yəni, 2 vahid sola doğru irəliyirik. 1 çıxsa, mənfi 5 alırıq. Yenə 1 çıxsa, bu dəfə mənfi 6 alırıq. Deməli, mənfi 4 çıx, 2, mənfi 6-ya bərabərdir. Başqa nümunəyə baxaq. Bu dəfə mənfi 3-dən başlayırıq. Fərz edək ki, mənfi 3 verilir. Bu dəfə isə mənfi 3-ün üzərinə 2 əlavə edirik. Bu halda nə alırıq? Mənfi 3-də başlayıb, üzərinə 2 əlavə edirik. Deməli, ədəd oxunda sağa doğru irəliyirik. 1 əlavə etdikdə mənfi 2 alırıq. Yenə 1 əlavə etdikdə bu dəfə mənfi 1 alırıq. 2 vahidi sağa doğru irəlilədik və aldıq ki, mənfi 3 üstə gəl 2, mənfi 1-ə bərabərdir. Gördüyünüz kimi bunlar ənənəvi toplama və çıxma əməlləridir. Mənfi 1-dən 2 çıxdıqda mənfi 3 alırıq. Bir növ bunun tərsidir. Mənfi 3 üstə gəl 2, mənfi 1-ə bərabərdir. Lakin mənfi 1-dən 2 çıxdıqda mənfi 3 alırıq. Maraqlıdır. Mənfi 1-dən 2 çıxdıqda 2 vahid sola doğru irəlidikdə mənfi 3 alırıq. Ümid edirəm ki, mənfi ədədlərin toplanması və çıxılması sizə aydın oldu. Növbəti videoda bu haqda daha çox misal işləyəcəyik. Həmçinin ədəddən mənfi ədədin çıxılmasına da baxacağıq.